Reşat Dadaşov Rufi Goğlu 29 3. ay 1983-cü ildə Səlyanda doğulub. Ali təhsilli tarixçidir. Azərbaycan vətəndaşıdır, ailəlidir, Azərbaycanda yaşayır. Ziraddin Abdullayev Saya doğulub. 1947-ci ildə Gədəbəydə doğulub. Ali təhsilli filoloqdur. Azərbaycan vətəndaşıdır, Gəncədə yaşayır. Təranə Səfərsoy Həsən qızı 1-7 ay 1970-ci ildə Cəbrayildə doğulub. Ali təhsillidir, Azərbaycan vətəndaşıdır, ailəlidir, Bakıda yaşayır. Rıza Səfərsoy, Əli oğlu 6-5 ay 1976-cı ildə Salyanda doğulub. Ali təhsilli hərbiçidir. Azərbaycan vətəndaşıdır, ailəlidir, Bakıda yaşayır. Qurban Məmmətli, Cəlal oğlu İkisi 4 ay 1959-cu ildə Naxçıvanda doğulub. Ali təhsilli hüquqşünasdır. Azərbaycan vətəndaşıdır, ailəlidir, İngiltərədə yaşayır. Teymur Eminbəyli, Nəbioğlu 3-3 ay 1960-cı ildə Gürcüstanda doğulub. Ali təhsilli mühəndisdir, İsveç vətəndaşıdır, ailəlidir, İsveçdə yaşayır. Xatirə Cəbrayilova, Sabir qızı 23-12 ay 1988-ci ildə Bakıda doğulub. Ali təhsilli kimyaçıdır, Rusiya vətəndaşıdır, ailəlidir, Rusiyada yaşayır. Müşfiq Əhmədli, Seymur oğlu 12-11 ay 1990-cı ildə Bərdədə doğulub. Orta təhsilli hərbiçidir. Azərbaycan vətəndaşıdır, Bərdədə yaşayır. İsa Sadıqov, Nəzər oğlu 24-6 ay 1958-ci ildə Gürcüstanda doğulub. Ali təhsilli hərbiçidir. Azərbaycan vətəndaşıdır, ailəlidir, Norveçdə yaşayır. Şahəddin Eyvazov, Mayil oğlu 23-11 ay 1960-cı ildə Şəmkirdə doğulub. Ali təhsilli rejissordur, Azərbaycan vətəndaşıdır, ailəlidir, Fransada yaşayır.